İşğaldan azad olunan ərazilərə böyük qayıdış davam eləyir. Ağdam rayonunun Kəngərli kəndinə növbəti köç karvanı yola salınıb. Bu mərhələdə Kəngərli kəndinə 37 ailə, yəni 153 nəfər köçürülüb. Köç edənlər Respublikanın müxtəlif yerlərində, əsasən yataqxanalarda, sanatoriya və inzibati binalarda müvəqqəti məskunlaşan ailələrdir. Hal-hazırda 63 yaşında öz torpağımıza, öz vətənimizə gedirik. Şükür Allahın böyüklüyünə bu günü gördük. Həddi hüdudu yoxdur bizim sevincimizin. Şükür Allahın yenə də yaradanımıza. Bu günü gördük. Gedim kəndimə. Ölsəm də kəndimdə ölüm. Bu çox böyük arzumuzdur bizim. İşğaldan azad edilən digər ərazilər kimi Kəngərli kəndində də sakinlərin rahat yaşayışı üçün zəruri şərait tam təmin olunub. Getmişəm, baxmışam, yaxşı evlərdir, şəraiti, hər bir şeyi. Mərasim evindən belə tikiblər. Kənddə bütün kommunal hamısı yaxşı vəziyyətdə, yaxşı, çox gözəl, xoşumuza gəlir. Allah indən belə bizə pis günlər göstərməsin. Qeyd edək ki, hazırda Qarabağda və Şərqi Zəngəzurda ora köçürülən keçmiş məcburi köçkünlərlə yanaşı, bu bölgədə aparılan layihələrin icrasında çalışan, həmçinin ayrı-ayrı dövlət qurumlarının yerli bölmələrində xidməti vəzifələrini yerinə yetirən, yenidən fəaliyyətə başlamış səhiyyə, təhsil, mədəniyyət, turizm, sənaye, energetika müəssisələrində işləyən ümumilikdə 43 mindən çox insan yaşayır. Bəyim Mahri qızı, Diana Cəlali, Space Xəbər.